İki qızımız çempion oldu. 48 kq çəki dərəcəsində Əliyeva Könül və 57 kq çəki dərəcəsində Əlizadə Fidan. Əlizadə Fidan yeniyetmələr arasında Avropa çempionudur. Bu ildə gənclər arasında Avropa çempionu oldu. Onu qeyd etmək istəyirəm ki, komanda yarışlarından da KAMAZ Azərbaycan komandası birinci yerə çıxdı. Qızıl medala layiq görüldü. Və həlledici görüşdə fransızlarla hesab 3-3 idi. Bütün əziyyət düşmüşdü Fidanın üstünə. Fidan da bu görüşdə əlavə vaxtda 8 dəqiqə 19 saniyə güləşərək bənd işlətdi və komandamıza qələbə qazandırdı. Bu tarixi bir qələbədir. Bu vaxta kimi Azərbaycan qarşı komanda, yəni 3 qız, 3 oğlan qalib olmamışdı və bu yarışda Azərbaycan fransızlara qalib gəlib tarixi qələbə yaptı. Çox gözəl nailiyyət göstərdik. Həqiqətən Avropada həm şəxsidə Azərbaycan adını birinci siyahıya yazdırdıq, həm də komanda hesabında, komanda yarışında Azərbaycan bu yarışda çempion oldu. Həqiqətən rəqiblərimiz də komanda olaraq çox güclü idilər, amma onlar Azərbaycan deyil idilər. Biz Azərbaycanın bayrağının nəsib oldu. Komandada da dünyada birinci səfər idi ki, inşallah birinci yox, daha neçən dəfə olacaq. Azərbaycan himninin başqa ölkələrdə səsləndirəcək. Kuboku və komanda hesabına qazansın. İndi mən sumağıma baxmayayım və bütün uşaqların əziyyəti var. Komanda olaraq bizim həmişə əzəli rəqibimiz Fransa olur. Başqa yanaşıqdır. Final görüşümə həqiqətən çox emosional. Estoniyanın Tallinn şəhərində olan Azərbaycan həm yerlərimizdə bizə çox dəstək olurdular. Bayraq gətirmişlər, bayraq dalğalanırdı. Uşaqlar həqiqətən çox başqa ab-hava var idi.